Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksinə yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz bir otaqdan iki otağa düzəlib, ümumi sahəsi 37 kvadrat metrdir. Sanitar qovşaq bir yerdədir. Bura mətbəx üçün nəzərdə tutulub, mətbəx mebeli yığıla da bilər. Mətbəx mebeli yığılsa qiymətdə fərq eləyəcək. Mənzilimizin yataq otağıdır. Mənzilimiz 6 mərtəbəli binanın hündür birinci mərtəbəsindədir. Demək olar ki, ikinci mərtəbə hündürlükdədir. Mərkəzi istilik sistemidir. Mənzilin zalıdır. Döşəmə laminatdır. Mənzilimiz Aystory marketin arxasında yerləşir. Məktəb, bağça, dayanacaq yaxındadır. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.